Livan'ın başnaziri Saad Hariri'nin, yani bu Afrikalı model Zandije van der Merwe'nin hesabına küllü miktarda pul sürdüğü ortaya çıkıp Big Az Kafkasinfo'ya istinaden haber veriyor ki bu barədə New York Times gazeti məlumat yayıb. Qeyd olunub ki, küllü miqdarda maliyyə vəsaitinin götürülməsi 2013-cü ildən başlayıb. Hazırda evli olan 3 uşaq atası Harinin model sevgilisinə 2018-ci ilin mayına kimi 1,36 milyard dollar xərcləyib.